Baş prokurorun birinci mavini Elçin Məmmədovun təqdimatı var idi, həbs müddətinin uzadılması ilə bağlı. Deməli, bir ay 13 gün həbs müddətinin uzadılması ilə bağlı təqdimat vermişdilər. Əslində biz gözləyirdik ki, baş prokuror özü əgər deməli, həbs müddətinin artırılması üçün əsaslar varsa, bu vacibdirsə, baş prokurorun özünün təqdimatı ilə əslində bu mərhələdə növbəti dəfə 6 ay müddətinə qədər artırılma ilə bağlı təqdimat verilə bilərdi. Mən düzü bunu gözləyirdim, amma bəlli oldu ki, Elçin Məmmədov baş prokurorun birinci müavini bir ay 13 gün həbs müddətinin artırılması ilə bağlı təqdimat verib. Bunu onunla əsaslandırırlar ki, biz əslində bir qayda olaraq 13 aya qədər biz bunu saxlaya bilərik, yəni həbs altında. 13 aydan sonra artıq baş prokurorun təqdimatı ilə yalnız məhkəmə baxıb, əgər əsaslar varsa artıra bilər. Amma bunlar hesab edirlər ki, biz birinci dəfə 4 ay həbs verilməsi ilə bağlı təqdimat verdiyimiz halda məhkəmə 2 ay 18 gün təmirlənmişdi. Amma 1 ay 13 gün orada bizim vaxtımız var, yəni 13 ayın tamam olması ilə bağlı. Bu cür əsaslandırılan mövqeyin, amma bu tamamilə yanlış bir mövqeydi. Biz öz fikrimizi məhkəmədə də bildirdik. Çünki həbs müddətinin artırılması ilə bağlı Cinayət Prosedur Qanunvericiliyində müəyyən ardıcıllıqlar var. Deməli, müddət ona görə artırılır ki, işin araşdırılması ilə bağlı müəyyən mürəkkəblik olur. Sonra ikinci dəfə artıranda xüsusilə mürəkkəbliklə əlaqədar olur. Birbaşa Cinayət Qanunvericiliyi bunu göstərir. Xüsusilə işin xüsusilə mürəkkəbliyi ilə əlaqədar olaraq növbəti dəfə bu cür cinayətlərdə tutaq ki, 5 ay müddətinə artırıla bilər. Amma bu halda isə, növbəti mərhələdə isə, deməli, cinayət materiallarının çoxluğu ilə, təqsirlənən şəxslərin sayının çoxluğu ilə və s. bu kimi çətinliklərlə bağlı olaraq, yalnız baş prokurorun özünün təqdimatı əsasında artırıla bilər. Bu qaydalar pozulub əslində. Yəni, sən təqdimat vermişsən 4 ay müddətinə həbs seçilsin, məhkəmə 2 ay 18 gündən seçilir. Sən əlavə olaraq 1 ay 10 gün, 13 gün tələb edə bilməzsən ki, bu gəlsin 13 aya çatsın. Onda Cinayət Prosedur Qanunvericiliyinin tələbləri pozulur. Axı, qanun bunu bölüb işin mürəkkəbliyi ilə qədər artıra bilərsən, xüsusi mürəkkəbliyi ilə əlaqədar artıra bilərsən, bir də işin həcminin böyüklüyü ilə, bir də təqsirlənən şəxslərin sayının çoxluğu ilə əlaqədar olaraq zərurət varsa, baş prokurorun təqdimatı əsasında artıra bilərsən. Əslində, bu prosedur qanunvericiliyinin tələbləri bu halda pozuldu. Biz düşünürdük ki, məhkəmə bunu təmin etməyəcək. Amma çox təəssüflər olsun ki, təmin elədi. Ümumiyyətlə, praktika onu göstərir ki, həbslə bağlı təqdimatları bütün hallarda məhkəmələr təmin edir. Bu, əslində, düzgün praktika deyil. Buna bağlı Avropa Məhkəməsində qərarları var ki, ümumiyyətlə, həbs qətimkan tədbiri son zərurət kimi seçilməlidir. Başqa qətimkan tədbirləri də var. Nəyə görə mütləq sən sonuncunu seçməlisən? O halda seçə bilərsən ki, bunun üçün zərurət olsun. Bunun istintaqdan qaçıb gizlənməsi üçün mən əsaslar olsun. İstintaqa mane ola biləcəyi ilə bağlı mən əsaslar olsun. Başqa bir cinayət törədəcək biləcəyi ilə bağlı mən əsaslar olsun. Bu hallar mövcud deyilsə, ümumiyyətlə şəxs barəsində həbs qətimkan tədbiri seçilməməlidir. Bunlar həbs qətimkan tədbiri seçilib, 12 aydır İlkin Süleymanovu həbsxanada saxlayır. İndiyə qədər çox sayda istintaq hərəkətləri aparılıb. 20-dən çox ekspert rəyi var. Çox sayda şahidlər dindirilib. Maddi sübutlar götürülüb, onlar tədqiqat üçün göndərilib, rəylər alınıb. Toplanan sübutların hamısı demək olar ki, İlkin Süleymanovun bu cinayət hadisəsinin əlaqəsinin olmadığını göstərir. İnkar eləyir əslində bu sübutlar ki, bu cinayət hadisəsi bunun tərəfindən törədilməyib. Yaxşı, sənin sübutların varsa, göndər məhkəməyə, qoy məhkəmə buna qiymət versin. Yox, sübutların yoxdursa İlkinə qarşı, sən bunu həbsdən azad elə, əsl cinayətkarın, əsl qatilin axtarışı ilə bağlı istintaq hərəkətlərini davam elətdir. Sonradan İlkinlə bağlı olansa bu sübutlar əldə edə bilərsənsə, onu məsələyə yenidən qayıda bilərsən. Bunu eləmirlər, nə məhkəməyə göndərə bilirlər işi, məhkəməyə ona görə göndərə bilmirlər ki, İlkin Süleymanın əleyhinə bir dənə olsun sübut yoxdur. Bilirlər ki, məhkəmədən keçməyəcək, bu bəraət alacaq. Həbsdən azad eləməyi də deməli, hələlik tərəddüd edirlər. Çünki bu da bir çox suallar doğuracaq. Yaxşı, bu adam əgər günahkar, nə şübhələr vardırsa ki, bu cinayət İlkin Süleymanov tərəfindən törədilib, bu şübhələrin əsaslı olub-olmadığını yoxlamaq üçün 2-3 ay kifayət eləyərdi. 12 ayda yatızdırırsınız, hələ də siz bu şübhələrdən qaldıra bilməlisiniz. Bundan əvvəl 5 ay müddətinə qətimkan tədbiri uzadılmışdı, həbs müddəti uzadılmışdı. Amma bu 5 ay müddətində demək olar ki, heç bir istintaq hərəkət aparılmır.
bir iki şahid dindirilib və s. Əgər bu müddət sizə lazım deyilsə, hər hansı bir istintaq hərəkəti aparmayacaqsa, bunu nəyə görə 5 ay müddətin uzadılmasını istəyirsiniz? İndi də 1 ay 10 gün əlavə hesab edirsiniz ki, bu 13 ay hələ tamam olunmayıb, bu imkandan da istifadə etməyə çalışırsınız. Əslində burada məqsəd nədən ibarətdir? Bunlar qanunun verdiyi imkanlardan maksimum dərəcədə yararlanaraq bu deməli cinayət işini uzatmağa çalışırlar. Burada məqsəd ondan ibarət ki, ümumiyyətlə bu hadisəni cəmiyyətə bir qədər unutdursunlar. Məqsəd yalnız bundan ibarətdir. Bu mənim düşüncəmə görədir. Çünki zaman keçdikcə çox sayda hadisələr baş verir cəmiyyətdə. Bilirsiniz ki, çox ağır bir cinayət hadisəsidir. Bu cəmiyyəti maraqlandıran, cəmiyyətin müzakirə predmetinə çevirdiyi bir məsələdir. Amma zaman keçdikcə cəmiyyətdə elə hadisələr baş verir ki, insanlar bir növ unudurlar bu kimi hadisələri. Məsələn, pandemiya ilə bağlı cəmiyyətin başı artıq özünə qarşı təhlükəsizliklə məşğuldur. Buna görə müəyyən hadisələri unudur. Sonra müharibə ilə bağlı, Qarabağ savaşı ilə bağlı bütün ictimaiyyətin diqqəti Qarabağ savaşına köklənmişdi. Ona görə cəmiyyət bir qədər unutdu. Onlar düşünürlər ki, 6 ay bundan sonra da olsun müəyyən hadisələr baş verəcək və cəmiyyət tədricən bunu unudacaq bu hadisəni. Və sonda nə qərar qəbul olunacaq artıq sonranı işi. Yəni məqsəd bundan ibarətdir. Bunların əlində sübutları olsaydı ki, bu cinayəti İlkin Süleymanov törədib, çoxdan bu işi göndərmişlər məhkəməyə. Bundan əvvəl də biz müsahibələrimizdə bundan bağlı məsələni bildirmişik, əgər məhkəməyə də müraciət etmişik. 6 yanvar tarixdən 10 yanvar tarixə qədər İlkin Süleymanova aparıb polis rayon şöbəsində qanunsuzlara saxlayıblar. Qanunvericilə görə əslində tutma rəsmiləşdirilməlidir, bu arada qərar olmalıdır, protokollaşdırılmalıdır. Amma 6 yanvardan 10 yanvar tarixinə dək İlkin Süleymanov Doğu rayon polis şöbəsinin binasında heç bir sənədləşdirmə aparmadan saxlayıblar. Və işgəncə də məhz həmin müddətdə ona verilib. Bu düzdür, belə bir ifadə imza attırırlar ki, mən ifadə var, etiraf edici ifadə, buna imza attırırlar. Hansı şəraitdə o imzanı ona attırdırlarını İlkin Süleymanov sonrakı məhkəmə proseslərində və sonrakı deməli istintaq hərəkətlərində açıq şəkildə bildirib. Açıq şəkildə bildirir ki, mənim bu cinayət hadisəsinə heç bir əlaqəm yox. Mən bunu işgəncə altında vermişəm, mənim valideynlərimlə məni təhdid ediblər, atamla, anamla məni təhdid ediblər, bacımla məni təhdid ediblər ki, atan-anan da gətiriləcək, bacım da gətiriləcək. Mən məcburiyyət qarşısında qalıb bunu edəcəm. Əslində mənim bu cinayət hadisəsinə heç bir əlaqəm yoxdur. Bəli, biz çox məyus olduq. Bugün düşünürdük ki, həqiqətən də ən azından ilkini ev dustaqlığına buraxarlar. Hansı ki, ümumiyyətlə ilkin azadlığa çıxmalıdır. Amma yeri Allahdan bu da olacaq. Bugünləri məlumatınız artıq var. Bir daha xatırladıram. İlkini 6 yanvar hadisə günü, meyidin tapıldığı günü şahid kimi aparıblar. 4 gün qanunsuz saxlayıblar. Bu 4 gün qanunsuz saxlamağın əsasları olub. Planlı şəkildə ona işgəncələr veriblər. Planlı şəkildə ona ağır işgəncələr veriblər, təhdidlər ediblər və törətmədiyi bu cinayəti zorla onun boynuna qoyublar. Bunu ilkin özü 23 yanvar apellyasiya məhkəməsində açıq şəkildə deyib. Deyib ki, ona çox ağır şəkildə işgəncələrin izini vəkillərə və hakimlərə göstərib. Ayağındakı, əlindəki, qolundakı görsünə biləcək yerlərini göstərib ki, bütün bədənində olan işgəncə izlərini göstəribdir. Düzdür, biz bunu tələb elədik, kamera görüntülərini istədik. Bu alınmadı, vermədilər çünki işgəncə faktını sübut eləmək üçün. Yəni, bunların hamısını 4 gün müddətində həmin dövrdə ilkinə verilən işgəncələrin nəticəsi olaraq boynuna qoyulub. Həmin 4 günü biz bugün təsəvvür edin ki, açıq şəkildə media qarşısında çəkilişlərə izləsəz görərsiniz. Orada YouTube kanallarında var. Qızın nənəsi də öz ifadə edir ki, ilkini tutub aparıblar, siqaret çəkmək üçün çıxmışdı, aparıblar. Qızın atası da 8 yanvar çıxışı var, orada deyir ki, ilkini aparıb, bir nəfər aparıblar, istintaq araşdırma gedir. Və kameralar özü dəfələrlə bunu hər yerdə çəkiliş belə göstərir, ilkini altından tutublar. Amma biz çox təəssüf olsun ki, bunu belə sübut edə bilmirik. Görün, nə vəziyyətdə isə biz bunu belə sübut edirik. Bunu hər yerdə çəkiliş belə göstərir, ilkini altından tutublar. Amma biz çox təəssüf olsun ki, bunu belə sübut edə bilmirik. Görün, nə vəziyyətdə isə biz bunu belə sübut edə bilmirik ki, ilkini ayın altına tutublar. Çünki bunu sübut olunsa, ilkini ayın altına tutulub, hər şey ipi çözələnəcək orada, işgəncə faktı üzə çıxacaq. Və bunu biz bugün sübut eləmək mümkün olmur. Bugün vəkillərimiz də danışdı, əmim də danışdı. Bugün ortada ilkinin bu cinayət törətməsinə dair heç bir sübut yoxdur. Əgər ilkin bu cinayət törətmiş olsaydı, bu qızı 47 gün orada qalmış olsaydı, həqiqətən də orada 47 min dənə sübut tapılardı. Amma bir dənə belə sübut yoxdur. Bəli, bu işi başdan planlaşdırmışdılar, bu işi baxdan saxtalığa əl atmaq istəyirdilər. Hansı ki, o saxtalıq ifşa olundu, gecə saat 9-10-dan keçən gecə evimizə girmək istədilər, bu ifşa olundu. Qızın sırğasına ay sırğalar axtarırdılar kənddən, bunu biz yazdıq orqanlara məlumat verdik, bu ifşa olundu. Evimizə təzyiqlər olunurdu, bir çox saxtalıq var ki, biz bunu
dəfələrlə biz bunu demişik, yenə də xatırladıram. Görün təsəvvürün nə vəziyyətdə isə biz bu günləri ilkinin günahsız olmasının faktlarla, sübutlarla ortaya qoymağa çalışırıq. Hansı ki qanunlar tam bunun əksini təksib eləyir. Qanunlar deyir ki, əgər bir nəfəri günahkar olaraq tutulursa, onun orqan tərəfindən sübut olunmalıdır ki, bu günahkardır. Amma biz tam tərsinə, biz bugün ilkinin günahkar olmasına aid heç bir sübut olmaya-olmaya bu buraxılmalıdır. Dəfələrlə əlaqə saxlamaq istəmişik. Bir dəfə də yazıda çıxırsa, biz efirlə də müraciət elədik. Onlar öyrətdilər. Müraciətimizdən sonra hansı ki gəlib bizlə ən azından bir valideyn olaraq danışmalı idilər. O da aldığımız məlumata görə onlara təhdid edirlər və onlar gəlib hücuma keçmişdilər. Bizim onları müraciətimizdən sonra gəlin oturaq bir yerdə bu məsələni araşdıraq. Birinci qurban burada Nərmin Quliyev adı. Körpə qız, məhsum qız. Allah inşallah ki, onun yeri cənnətdə ən uca məqamlarda olar. Çünki məhsum, körpə, heç bir günah olmayan bir qızdır. Birinci qurban o seçildi. Bilirsiniz, bugün bu məhkəmədə biz belə fikirləşirdik ki, çox hiss edirik ki, ikini buraxacaqlar. Lakin bu nəticə alınmadığına görə biz çox məyusuyuz. Bircə şey deyə bilərim ki, ikinin bu cinayətlə heç bir əlaqəsi yoxdur. Hüquq mühafizə orqanlarının işçiləri bu cinayətin üstünü aşmaq istəsələr, bu çox asan bir şeydir. Deyirlər, İlkin 47 gün qızı otaqda saxlayır. Otaq orada, İlkin burada, meyit də ortada. Hələ bu günə kimi bizim müstəntiqlər bu cinayətin motivinin nədən ibarət olduğunu, yəni bu cinayətin səbəbinin nədən olduğunu müəyyən edə bilmirlər. Bir nəfər də ilkinə sual verməyib ki, Ayçi, bu 10 yaşında qız sənin nəyinə lazımdır? Heç ilkin o qızı tanımır da. İlkin də, o qız da ilkin gilin evindən harcısı bir 20 metr aralıdan keçib gedib gəlir. İlkinin bu cinayətlə heç bir əlaqəsi yoxdur. Biz indi baş prokurora telegramı hazırlamışıq. Əgər baş prokuror Kamran Əliyev bu cinayətin üstünü açılmasını istəyirsə, məni və İlkinin atasını qəbul eləsin.